Beləliklə, əziz tamaşaçılarımız, biz davam edirik. Yenə də əhval-ruhiyyəmiz çox yaxşıdır, çünki bugün doğrudan studiyamızda çox maraqlı qonaqlarımız oldu, içdən olan qonaqlarımız oldu. Onlarla çox maraqlı söhbət elədik və hal-hazırda da çox maraqlı, çox dəyərli bir qonağımız var. Çoxdan da onu gözləyirdik və bugün nə qismət oldu, bizim verilişimizdə oldu. Doğrudan da həyatında çox uğur qazanmış bir xanımdır, gözəl bir xanımdır. Yəni, onun maşallah bir işi yoxdur, bir neçə işi var və doğrudan işlərin bütün işləri çox gözəl görür, amma biz onu daha çox sevimli bəstəkarımız kimi tanıyırıq. Çünki çox gözəl mahnıların müəllifidir və onun yazdığı, bəstələdiyi musiqilər hər birimizin dilində əzbərdir və dinləyəndə də könlümüzü oxşuyur. Beləliklə, qonağımızı dəvət eləmək istəyərdim. Əlbəttə ki, maraqlı söhbətimiz olacaq, uğura gedən yoldan danışacaq. Əlbəttə ki, bu yolda çətinliklər də olub, amma ən əsas odur ki, bütün Azərbaycan xalqı bu xanımı sevir. Beləliklə, onlarla gözəl mahnıların bəstəkarı, rəssam, memar İmruzə Hüseynovanı studiya dəvət eləmək istəyirəm. Buyursun İmruzə xanım. Xoş gəlmişsiniz. Maşallah. Hər zaman olduğu kimi çox gözəlsiniz. Xoş gəlmişsiniz İmruzə xanım. Necəsiniz İmruzə xanım? İşləriniz necədir? Yaxşıyam İmruzə. Çox sağ ol əzizim. Hər zaman yaxşı olasınız. Siz yaxşı olun. Bu arada qeyd eləmək istəyirəm ki, İmruzə xanım hətta Memarlar İttifaqının üzvüdür və Rəssamlar İttifaqının da üzvüdür. Bunu qeyd eləməliyəm. İmruzə xanım, xoş gəlmişsiniz. Xoş günümüzə gəlim həmişə. Necəsiniz? Mən sizi çox sevirəm. Çox sağ olun. Əvvəl sevirdim bir gözəl xanım kimi. Mən surətpərəstim. Çox sağ olun. Sonra tanış olandan sonra bir insan kimi... Lap axırda da sizi gördüm mən aktrisa kimi, roldə gördüm, lap bayıldım. Çox sağ olun. Yəni, mən bu barədə demişdim sizə. Demək, məndə də üç dünya var da. Həm bir öz dünyam, həm bir aparıcılığım, bir də aktrisalığım. Aktrisa kimi çox mən bəyəndim. Yəni, mən gözləmirdim, bilmirdim ki, siz belə də fəaliyyət göstərirsiniz, onu bilmirdim. Əslində, mən çox sevindim. Doğrudan da tamaşa oynayanda İmruzə xanımı teatrda, yəni tamaşa zalında görəndə dedim, ah, İmruzə xanım buradadır. Və bilirsiniz ki, bizdə göz kontaktı var, çox sevindim və əlbəttə ki, bir məsuliyyət doğru onu. Təşəkkür edirəm məni dəvət eləyən Hüseyin Cavazadəyə ki, nə gözəl ki, yəni mən belə yerlərə tez-tez dəvət eləyirəm. Çox sağ olun. İmruzə xanım, minnətdaram sizə bu gözəl sözlərinizə görə. Qayıtmaq istəyirəm, biraz əlbəttə ki, bizim gözəl xalqımız sizi çox sevir, çox gözəl tanıyır. Amma mən istəyərdim ki, biraz da yaxından tanısın. Bəlkə elə məqamlar olacaq ki, siz bunları heç arada danışmamışsınız. Amma məhz bizim verilişimizdə danışacaqsınız. Bax, necə bir ailədə dünyaya gəlmişsiniz, İmruzə xanım? Mən ümumiyyətlə danışmaq sevirəm. Mən müəllim kimi də fəaliyyət göstərmişəm, axı 20 ildən artıq. Yəni, danışmağı sevirəm və qarşımda müsahibə alan adam məni tərpədə bilirsə, mən çox gözəl danışıram. Danışacaqıyıq, Mürzə xanım. Vaxtımız çoxdur o da ki. Mən ziyalı bir ailədə dünyaya gəlmişəm. Atam alim olub, elmlə məşğul olub, anam riyaziyyat müəlliməsi, yəni atam dünyasını dəyişib, anam indi də maşallah sağdır. Maşallah, ömür versin. Və inanırsınız ki, ya, günün bugünkü günündə də baxmayaraq ki, yaşı 90-ı keçib, maşallah, siz ona riyaziyyatdan məsələ versəz, nəsə versəz, bu dəqiqə həll eləyər, yəni, beyni maşallah elə işləyir, yəni. Bəs sizin riyaziyyatdan dostu olunuz necədir? Çox gözəl. Çox gözəl. Yəni, mən ola bilməzdi ki, riyaziyyata bilməm, çünki mənim anam elə bir insan idi ki, yəni, mən musiqi ilə məşğul olurdum məktəbdə oxuya-oxuyada, məni 5-ci sinifdən çıxartdı musiqidən. Dedi ki, sən ancaq gərək riyaziyyatla məşğul olasan, belə fizika ilə məşğul olasan. Və mən riyaziyyatdan həmişə 5 almışam, sevmişəm riyaziyyatı. Ananı sevdirib, yəni, İmruzə xanım? Yəqin bacarıb da, bacarıb sevdirməyi. Və mən məktəbdə də riyaziyyatdan çox gözəl müəllimlərim olub. Yəni, bəxtim götürüb, Əziz Yeganlı var idi, məşhur riyaziyyatdan. O mənə 5-ci sinifdə, yəni, insanın formalaşmağa, uşağın formalaşmağa başladı. 4 il ibtidai sinif olur, sonra 5-ci sinifdən başlayır da, yəni. Orada mənim Əziz Yeganlı olub mənim müəllimim riyaziyyatdan və bir çox müəllimlərim olub ki, sevdirə biliblər və mənim anam məni başa salırdı deyənə. Mən gedib riyaziyyatdan teoremanı ispat eləyəndə, müəllimlər gedib müəllimlər otağında deyirdilər ki, ay aman, bu qız elə bil müəllim kimi danışır da dərsi. Daha bilmirdilər ki. Evdə müəllimim var da, o mənə necə başa salırdısa, mən də gəlib teoremi eləcə o şəkildə. Həllini də ispat eləyirdim, yəni. İmruzə xanım, bacılarınız, qardaşınız? Bir qardaşım var. Bir qardaşınız var. Bir qardaşım var. O, məsələn, hansı sahədədir? Tam başqa bir. O, texniki universiteti bitirib,
başqa bir sahədədir. Bəs siz vaxt qeyd elədiniz ki, 5 yaşından sizi musiqidən çıxartdı. 5-ci sinifdən. 5-ci sinifdən. Bəs necə oldu sonra yenidən bax? Nə bilim, vallahi mən uşaqlıqdan o qədər sevirdim ki, musiqini. Balaca yaşlarından mahnı bəstələyirdim. Aha, neçə yaşınızdır? Balaca yaşlı. Vallahi məktəbdə oxuduğum illərdən, kiçik yaşlarımdan mahnı bəstələyirdim. Təbii ki, Pioner qəzeti var idi o vaxtı. Biz lap belə Nuhayyamından danışıram, Zümrüt. Hə, Pioner vaxtı mən görürüm, mən bir dənə aksiyobriyolog olmuşam. Pioner qəzeti var idi, orada şiirlər çıxırdı, uşaqlara aid şiirlər. Mən o şiirləri götürüb mahnılar bəstələyirdim həmişə. Sonra biz kimə təqdim edirdiniz, Mürəzə xanım? Heç kimə, yəni özüm üçün çalırdım, oxuyurdum. Yəni mən özüm heç musiqi ilə məşğul olmamışdan öncə, mən piyanoda çala bilirdim, ifa eləyə bilirdim, yəni samouçka deyirləri. Özüm ifa eləyib, həm çalırdım, həm oxuyurdum da belə. Və bir məclisdə dolanda, həmişə deyirdilər ki, otur ifa elə. Mən ifa eləyəndə mənim rəhmətli əmim, o da həkim idi, yəni böyük bir insan idi, o da alim idi. Respublikanın baş infeksiyonisti idi vaxtında. O həmişə mənə deyirdi ki, sən öz musiqilərdə ifa elə. Mən öz musiqilərimi ifa eləmək istəyəndə, mənim mamam həmişə deyirdi ki, o yaxşı sənalı, dur, dur, xoşu gəlmirdi. Xoşu gəlmirdi, hə. İstəyirdi ki, sırf mən riyaziyyətlə məşğul olub. İnsta da oxuyanda mən riyaziyyəti, yəni ali riyaziyyət deyirlər də, müəllimlərim həmişə məndən razı olublar, çünki riyaziyyat mənim qəlbimdə, başımda, ürəyimdə, hər yerdə riyaziyyat idi. Amma riyaziyyat elə şeydir ki, yəni paslanır, məşğul olmayanda paslanır, ondan geri daim məşğul olasın, bəli, belə bir şey. Bəs necə oldu ki, baxın, bitirdiniz məktəbi, yəni o sahəni seçmədiniz, tam başqa bir sahəyə yönəldiniz? Nə bilim, mən bunu dəfələrlə demişəm, Zümrüt xanım, məni atam qoymadı, mən rəssamlığa istəyirdim getmək əslində. Ora qoymadı atam ki, orada naturadan insanları çəkirlər və orada abnajonka deyirlər də. Açıq, lüt bədən. Hə, lüt bədən çəkəcək. Mənim qızım gedib onunla məşğul olacaq. Qoymadı mənə ora getməyə. Sonra memarlığa, ona görə bir az ona yaxın olan bir sahəyə memarlığa getdim və peşman da olmadım. Çünki memarlıq özü də elə bil ki, incəsənətin bütün sahələrini açardı. Yəni, memarlıq çox belə əcdaha bir sahədir. Onunla məşğul olan bir adam, bir çox istedadları olur o adamların. Mən çoxsunu tanıyıram da. O sahədə mənim rəfiqələrim də var, hansı ki, tək memarlıqla yox, bir digər incəsənətin digər növləri ilə də məşğul olurlar. Rəssam kimi mən formalaşdım. 4 il orada mən rəsim dərsləri keçmişəm. Mən rəssam kimi formalaşdım və bugünkü gündə də mən rəngkarlıqla məşğulam. Öz balaca bir yer ayırmışam. Emalatxanamız var idi, bəli, orada 2 il bundan qabaq sadəcə yanğın olmuşdu. İndi hələ də remont eləyirik hələ. Oğlum mənim çox gözəl rəssamdır, həm memardır, həm də çox gözəl rəssamdır. Onun nə qədər əl işləri yandı, yəni bizim orada onun kolleksiyaları var idi, digər rəssamların əsərləri var idi, kolleksiyalar var idi, çox... Çox təəssüf olun. Neçə illərin topladığı yəni? Hə, topladığı işlər yandı. Ancaq yenə də şükür ki, özü orada olmayıb. Şükür Allaha ki, yəni bundan qutardı da. Amma mən özüm üçün evimdə, yəni balkonda belə bir yer ayırmışam, güşə yaratmışam. Güllərin, çiçəklərin arasında bir malbert qoymuşam və mən orada bugünkü gündə də, yəni mən vaxtaşırı işləyirəm. Neçə saat vaxt sərf edirsiniz? Məsələn, hansı əhval oraya da olunmasın Mürəzə xanım çəkmək üçün? Mən sizə deyim ki, rəssamlıq mənə elə gəlir ki, bütün incəsənətin növlərindən fərqli bir sahədir. Nəyə görə? Çünki mən musiqi yaradanda olur ki, əhvalımın pis vaxtında musiqi yaradıram, məsəl üçün də o əhval ruhi ilə yaradıram o musiqini və yaxud insanın əhvalı pis olanda o saat başqa notlara çevrilmək olmur da, yəni köklənmək olmur. Amma rəssamlıq elə bir şeydir ki, yəni mən oturub rəsmə başlayıramsa çəkməyə, mən unuduram, ətrafımı unuduram, dünyanı unuduram, ümumiyyətlə unuduram mən kiməm və sırf o aləmdə oluram. Təbiəti çəkirəmsə, həmin təbiətdəyəm, özümü orada hiss eləyirəm. Gül çiçək çəkirəmsə, gül çiçəyin arasındayım. Yadımdan çıxır ki, mənim, deyəndə gülürlər mənə, o anda mənim yadımdan çıxır ki, mən ailəliyəm, mənim nəvələrim var artıq. Çünki mən çox məsuliyyətli insanım. Mən bugünkü gündə də, yəni,
Əl çəkmirəm, onlardan hərdən özüm də utanıram ki, olmaz belə. Yəni, uşaqlar artıq böyüyüb, sərbəstdirlər, mənim nəvələrim var, maşallah. Özləri idarə eləməlidir, öz ailələrdir. Amma yenə də siz... Mən özüm də utanıram, amma yenə əl çəkmirəm. Müdaxilə edirsiniz, yoxsa? Müdaxilə, yəni məndən ancaq olaraq xeyir gəlir. Başqa bir şey ola bilməz. Amma mən müdaxilə eləyirəm. Mən hər gün yatanda da geri hamı ilə sağollaşım. Gecən xeyirə qalsın. Bir-bir yığırsın. Arxayın olum ki, bəli, hamı evdədir, hamı yatağındadır. Sonra mən başımı qoyum yatım yəni. O da yaxşı şey deyil o, ümumiyyətlə. Yorur sizi bu, yoxsa... Aslında buna zövq alırsınız. Yox, mən bunu eləməsəm yaşaya bilmərəm. Amma düşünürəm ki, bəlkə... Düz deyir, mənə oğlum deyir ki, yox, mama, yaxşı ki varsan, yaxşı ki biz hiss eləyirik ki, kimsə bizi düşünür, kimsə bizim haqqımızda, yəni, ürək yanır bizə, yəni, bu çox yaxşıdır. Amma mən düşünürəm ki, bəlkə mənim xətrimə toxunmaq istəmir, ona görə belə deyir də. Hər halda hər insan, şəxsən mənim artıq yaşım çoxdur və məni anam nəzarət eləyəndə mənə gülməli gəlir və mənə biraz acıqma gəlir ki, əşim, mən daha nəvələrim var, məni nəzarətsiz qoyun. O da sizin hal-hazırda nəzarət eləyir mi? Eləyir. Zəyə vurur, mən yoxam. Harada edin, hara getmişdin, neçə saatda haradasan yəni. Bu mənə biraz təsir eləyir. Fikirləşirəm ki, ona görə mən uşaqlarıma elə sual vermirəm. Mən sadəcə nigaran oluram, görəm gecdə evə gəlməyib, zəyin vururam, sadəcə məsələ götürür ki, mama bir problem var, yox, sadəcə səsi və eşitmək istədim. Yəni, arxayın oldum ki, sağ-salamatdır. Allah qorusun balalarınızı. Gözəl bir hüsusiyyətdir. Allah bütün anaları qorusun, nə bilim. Mən dünən də qeyd eləmişəm, Facebook-da da yazmışam ki, doğrudan da insanı təmənnasız. Mən də orada komment yazmışam, Allah mamaya can sağlığı versin. Doğrudan da analar qədər təmənnasız övladını sevən ikinci varlıq dünyada yoxdur. İmrizə xanım, davam eləyəcək, amma hal-hazırda mən istəyərim ki, bir monitoru nəzər yetirək, müsahibəmiz var. Buyurun. İmrizə xanım, birincisi, o Azərbaycan qadınına xas olan gözəlliyi daşıyır. Mən hər zaman onun üzünə baxanda valeh oluram ki, qadın nə dərəcədə incə, necə gözəl, samballı, insanın o cizgiləri var. O cizgilər də insanın içərisindən bəhs edir. İç doludur deyən, iç gözəldir deyən o cizgilər də gözəlləşir. İmrizə xanım məsələ gözəl xanımlarımızdandır, gözəl anadır, gözəl qadındır və əlbəttə ki, gözəl bəstəkardır. Mən onun bir mahnısını oxumuşam, Ağ Çiçəklər mahnısını. İmrizə xanımla başqa bir məni qismət birləşdirib, onun gözəl evladı, oğlu daha gənc yaşlarında mənim illərə yalvardım adında mahnımın klipinə çəkilmişdi. Hətta biz onun emalat, gözəl rəssamdır, onun emalat xanasında biz çəkiliş aparmışdıq. Yəni, İmrizə xanımla zaman-zaman bizim görüşlərimiz və kəsişmələrimiz olurub. Yaradıcı xanımıza, gözəl bəstəkarımıza can sağlıq arzulayıram, uğurlar arzulayıram. Çoxlu-çoxlu bizə gözəl mahnılar bəxş etsin həmişə. Bəli. Tünzəli xanım fikirləri idi. Çox sürpriz bir müsahibə oldu. Çox mən təşəkkür edirəm. Gözləmirdim yəni ki, Tünzəli xanımla müsahibə alacaqsınız. Tünzəli xanıma mənim çox böyük hürmətim var. Çox öz üzərində işləyən bir xanım, qeyri-adi, fərqlənən bir xanımdır. Həm savadlıdır, öz danışığı ilə də təkcə o demək deyil ki, yəni musiqinə məşğul olursansa, mahnı oxuyursansa, o həm də bəstəkardır təbii. Amma adam arasına çıxanda, yəni bizi təmsil eləyəndə təbii ki, biz istəyirik ki, savadlı insanlar bizi təmsil eləsin Respublikamızı. Və Tünzəli xanım da oradan da elə insanlardan biridir ki, alını açıq, o bizi təmsil eləyərsə haradasa, yəni bu bizə ancaq fəxarət gətirə bilər. Çox sağ olsun, gözəl sözlərə görə, çox minnətdaram. Hər şeyinə gözələn layiqsin, İmrizə xanım. Çox sağ olun. İmrizə xanım, bax, çox nə qədər mahnılar yazmışsınız, doğrudan hər mahnıların əksəriyyəti çoxu da demək olar ki, sevilir, hitə çevrilir. Bax, sizin üçün bu qədər mahnıların arasında heç özəl olan varmı? Yəni, əlbəttə ki, hər birini bir balanızdır, yəni yaratmışsınızlar, sevə-sevə. Amma fərqli olan sizin üçün varmı bu mahnıların arasında? Allah, nə deyim, sevdiyim mahnılarım çoxdur. Sevdiyim mahnılarım çoxdur. İstər darıxmışam Flora xanımın ifa elədiyi mahnı, istər yuxu mahnısıdır. Çünki yuxu mahnısını mənə elə gəlir ki, Respublikada sevməyən yoxdur. Hara gedirəmsə mənə yaxınlaşırlar, hətta gənclər mənə yaxınlaşır. O mənə çox belə fəxarət gətirir ki, gənclər mənə yaxınlaşırlar, onlar sizin əlinizdən öpək. O mahnı, hər kəs deyir ki, o mahnı elə bil mənim üçün yazılıb. Mən fikirləşirəm ki,
görür ki, çox adam özünü tapıb o mahnıda. Ona görə mənim çox sevdiyim bir mahnıdır, Gəlməli Yaşım mahnısıdır. Yəni o mahnını mən sırf özüm üçün yazmışam, özümü ifa eləmişəm. Bir çox müğənnilər məndən o mahnını istəyiblər, mən verməmişəm, demişəm ki, yox, o mahnı mənə aid olan mahnıdır. Yəni sözlərini dəyişmək olmaz. Olmaz. Hə. Yəni o mahnını çox sevirəm. İsmail Dadaşovun sözlərinə mahnı var. Sevgi ağlayır mahnısı var məsəl üçün. O mənim elə bir anımda yazılıb ki, o da mənə çox doğma mahnıdır. Yəni o yazılan anından asılı olaraq belə bir situasiya var idi ki, yəni həyəcan keçirdiyim bir dövrdə yazılıb. O da mənə çox yaxındır. Burada deyəsən güllər görürəm mən. Sizin üçün gözəl bir güllər gəlib, İmrizə xanım. Düzdür, bizdən gəlib, amma mən səhərdən gözlürdüm, haradaydı bu güllər. İmrizə xanım, gözəl güllər sizlərdir. Hər şeyin ən gözəlinə layiqsiz. Axçəyimə də minnətdarım bildirmək istəyirəm. Çox sağ olun, hər zaman olduğu gibi. Axçəyimə mən də öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Siz sağ olun. Arzularınızı dənizə danışın. Uşaqların göyə köpüyü üfürdüyü kimi. Ataların balalara qucaq açması, sevinclərin ən gözəli. Sevincinizə doğru qaçın. Sevinmək bəzən bu qədər asandır. Heç ölmək istəmir yazıq. Vallahi hələ balaların toyunu görməmişdi axı. 30 dərəcədə sevilən qarmon ifadəsi mən tanımadım. Xəstəliyim bildi, amma yaşamaq istəyirdi, ölmək istəmirdi. Bizim qapını döyərdim, yəni söyləsəydim də nə eləsəydim, gəlib deyərdim ki, barışa. Həmişə mənə deyirdi ki, qarnını bıçaqlayır. Axırda dedim, yox, niyə? Qayıt deyir ki, mən öləndən sonra mənim dostlarım mənim insanımın alsınlar. Dövrünün məşhur və unudulmaz qarmon ifaçısı Aslan İlyasovun vaxtsız ölümünün təfərrüatları. Bugün saat 13:00-da çıxış yolu Afət Rahiqızı ilə. Şov-biznesdə gözəlliyi ilə hər kəsə meydan oxuyan Rahidə Baxışovanın qonağıyıq. Gedəcəm özümlə. Valla gözəl xanım. Bəs də şahib qalıram. Sənətçini kimlər özündən çıxarır? Sizin kimi gözəl bir xanım. Niyə əsəbləşir, hə? Niyə hisslənir? Nə var axı burada? Olur da. Sizi əsəbləşdirən çox adam var deyəsən. Qaranlığı xoşlamasının səbəbi nədir? Mən bir ay qız, ürəyim sıxıldı, bu işıqları yandırdıram. Yox, mama, yandırma işıqları. Mən belə xoşlayıram görəm. Hansı sual onu göz yaşlarına boğdu? Niyə mənə deyirsiniz? Yəni, istəmədim axı, mən belə sual verəsiniz. Bu bazar saat 11:00-da. Ev gördü də. Sən. Bağışla, mən səni görmədim. Mənim üstümə yenə oturdular. Doğrudan. O sıradan məktəbli gənc bir qızdı. Dərsdən sonra nənəmlə görüşməyə gedəcəm. Ancaq bir xəbər onun həyatını tamamilə dəyişir. Əgər mənim atam şəhzadə olubsa, onda mən tamamilə doğrudum. Artıq heç nə əvvəlki kimi deyil. Sizin saçlarınız çox gürdü. Belə qaşları çox sevirəm. Bunu və bunu götürərək sizə... Bu şəhzadəni verə bilər. Anne Hathaway, Şahzadənin gündəliyi filmində. Fevralın 4-ü, saat 12:00-da. Başqalarının getdiyi yolları getmə. Öz yolunu seç. Ən çox bax, iş birliyiniz olan ifaçılar kimləri bax, qeyd edə bilərsiniz ki, doğrudan istədiyiniz kimi mahnılarınızı ifa edə bilirlər? Çox mahnılarım, ən çox mənim mahnılarımı oxuyan Abbas olub. Abbas olub. Çünki o gəlib dinləyəndə mahnıları bilirsiniz necə. Elə oğlumla dostu idi, gəlmişdi mahnıları dinləməyə. Oğlum gətirmişdi Abbası birinci dəfə tanış olanda. Və mahnını dinlədiyicən, demo variantlarda mahnını dinlədiyicən, deyir, oy, bu da mənim. Oy, bu da mənim. Sonra oğluma baxır, axırı utanır, görür ki, çox çıxdı sırı. Sayı çox çıxdı. Görür, mahnı dinləyir, dönüb baxır oğluma belə. Yəni, deyirəm, hə, bunu da istəyirsən. Beləliklə 12 mahnı götürmüşdü və onu bir albom şəklində buraxmışıq. Samir Piriyev mənim bir neçə mahnımı oxuyub, Flora xan bir neçə mahnımı oxuyub. Yəni, Lailə xanım bir neçə mahnımı oxuyub, bəli, Lailə Məmmədova. Yəni, elə adam var ki, bir mahnı bir-bir oxuyublar, amma elə müğənni var ki, yəni,
bir sıra mahnılarımı oxuyublar. İmruzə xanım, mən eşitdiyimə görə siz mahnılarınızı satmırsınız, hədiyə edirsiniz. Hə, bu vaxta kimi hədiyə eləmişəm, bax, açın bu. Bundan sonra daha hədiyə eləməyəcəm. Yox, mənə kim nə hədiyə eləyir? Qəşək, xoşuma gəldi. Doğrudur, bax. Kim qapımı döyüb mənə deyir ki, Allah sənə bunu hədiyə gətirmişəm. Mən də bundan sonra hədiyə eləməyəcəksiniz. Amma bu vaxta kimi sözün doğrusu, hamıya hədiyə eləmişəm. Əslində, o mahnılarla popülarlıq qazanırlar, pul qazanırlar. Yəni, heç olmuyum ki, gəlsinlər, məsələn, İmruzə xanım, bax, bu mahnı ilə biz bu qədər pul qazandıq, bu qədər məşhur olduq, yəni ki, bir sizə, yəni bir gözəl hədiyə, bir, heç. Yox, mənim həyatımda Abbasın mənə bağışladığı güllər qədər heç kəs o qədər gül mənə verməyib. Mən 4 dəfə konsert eləmişim və konsertlərimdə mənim o qədər gül gəlib ki, hamı məhtəl qalıb ki, heç kəs də bu konsertdə bu qədər gül çərəngi olmur, yəni də çox gül gəlib. Amma Abbas ümumiyyətlə, nə qədər ki, yəni mənim mahnılarımı oxuduğu dövrdə o illər ərzində, onun mənə bağışladığı gül dəstələri, gül çərəngləri saysız, hesabsız və o qədər gözəl olurdu ki, hətta bir dəfə inanırsınız, qapını açdım, adam görsənmir də. Yəni, 2 metr hündürlüyündə gül gətirmişdi mənə. Arxasında heç kəs görsəm, görünmür, təsəvvür eləyin. Elə vaxt olub ki, inanırsınız, gecə qapım döyülüb, gecə vaxtı. Açmışam, heç kəs yoxdur qapıda gül dayanıb. Yəni, Abbas mənə də belə minnətdarlığını bildirir sizə. Abbas mənə həmən güllə, ən çox sevdiyim, yəni, hədiyə güldü mənim. Çox sevirəm. İnsan var ki, deyirlər ki, misal üçün, gül nə deyə, gülə də adam pul verər. Buradan alırsan, oradan solur, gedir. Mən o insanları başa düşmürəm, yəni ki, necə, yəni, mən, nə bilim, konsertdən sonra mənim evim bir həftə inanırsınız, elə bil ki, baxça idi də belə. Gözəllik, gözəllik, bəli. İmruzə xanım, heç qanarar almamısınız, heç bir mahnıda? Bilmirsiniz, zəhmət çəkirsən də, zəhmət çəkirsən. Hər adam işləyir və müqabilində zəhmətinin haqqını alır, əmək haqqı alır. Mən özüm 15 il layihə institutunda işləmişəm. Siz inanırsınız, desəm, mən ilk aylarda institutu bitirib gəlmişəm layihə institutuna. Bir ay işləmişəm, deməli, deyirlər, maaş verirlər də, get maaş almağa. Mən qıpqırmızı qızarmışam, deyirəm, yox, mən utanıram. Abala, sənin halal maaşında işləmişsən, get maaşı var. Güclə əlimdən tutub aparıblar ki, maaş almaq lazımdır. İnanırsınız, bir ilə yaxın mən elə maaş almışam. Yəni, məvacibimi gedib ala bilmirdim, utanırdım. Sonra öncə o açılışdım artıq. Maaş verəndə mən birinci qaçırdım. Ona da bir zaman lazımmışdım. Artıq ailə qurmuşdum. Başa düşürdüm ki, dolanmaq lazımdır. Yəni, cavan, gənc ailə idik də. Bizə heç kəs kömək eləmirdi. Yəni, yoldaşdan özüm, özümüz, bəli, özümüz ayaq üstə durmuşuq. Ona da həyat yoldaşınızın səhv eləmirəm isə elə memarlıq... Memardır, bəli. Şəhər Salman İnstitutunu bitirib. Özü də Kiyevdə oxuyub o, 5 il. Və gəlib layihə institutunda işləyirdi. Mən də ora gəlmişəm. Deyirə təhsil almışsınız? Yox, o Kiyevdə oxuyub. O artıq işləyirdi orada az dövlət layihə institutunda. Mən də bitirib institutu ora gələndə və məni gördü. Və beləliklə, elə birinci gün. Elə birinci gündən. Bəli, gedib evdə deyib ki, mən evlənirəm. Mən evlənirəm. İmruzə xanım, baxa, düşüncələriniz eyni, eyni demək olar ki, peşə sahibisiniz. Çətin olmur mu? Ümumiyyətlə, həyatda zümrüt, asan heç nə yoxdur. Asan heç nə yoxdur. İstər eyni peşə sahibi ol, istər müxtəlif peşə sahibi ol. Mən, məsəl üçün, astrologiyaya inanıram, qaraskopa inanıram, çox inanıram. O, dolça bürcündəndir, mən əqrəb bürcündənəm. Yazılıb ki, dolça ilə əqrəb dostluq eləyə bilər, amma ailə qura bilməz. Bu, qeyri-mümkün olan bir şeydir. Və mən dolça ilə ailə qurmuşam və 40 ildə yaşayırıq. Əlbəttə ki, çox çətinliklər də olub. Pratirka deyirlər, bir-birinə öyrəşincə təzə-təzə çox çətin olub. Müxtəlif ailələrdən gələn insanlarıq, təsəvvür eləyin. Müxtəlif tərbiyələr almış insanlarıq. O da yaxşı, gözəl ailədən olan bir oğlandır. Mən də, məsəl üçün, ziyalı ailədən olan bir insana. Amma, yəni, müxtəlif cür tərbiyə almışıq. Onlarda qanunlar bir cürdür, bizim evdə qanunlar bir başqa cürdür. Amma qatlaşmışam da. Yəni, düşmüşəmsə qatlaşmışam. Sonra yavaş-yavaş artıq sonra öz sözümü də deməyə bacarmışam. Amma evvel deyə bilmirdim, Rəcə xalım. Yox, çox fağır olmuşam.
çok fakir olmuşam. Yani öyle terbiye almışam ki, yani büyüğe söz qaytarmaq olmaz. Yani hoşuma da gelmesə, ne bileyim, çok şeylerden keçmişim yani. Bu haqqında danışmaq istəmirsiniz, elə anladım. Yox, danışa bilərəm. Yəni bu bir başqa mövzudur. Eyb yox, gəlin onda monitora baxaq. Ondan sonra qayıdaq elə bu mövzuya. Gəlin baxaq, görüm müsahibəmiz olmalıdır. Buyurun. Gülümüzə xanım mənim üçün çox doğma, çox əziz insandır. Çox dəyərli insandır. Həddindən artıq çox sevirəm. Biz ailəvi çox yaxınıq Gülümüzə xanımla. Və Gülümüzə xanımla da bizim çox işbirliklərimiz olur. Çox mahnılarını ifa etmişəm. Mənə də gəlir ki, yeganə müğənniyəm ki, İmzə xanımın ən çox bəstələrini mən ifa etmişəm. Və əlbəttə ki, mənim üçün şərəfdir. Çox sevinirəm. Bir daha mən təşəkkürümü bildirirəm. Çox sağ olun deyirəm ki, varsınız. Mən sizi çox sevirəm. Və Gülümüzə xanım yaxınlarda mənə bir təklif verdi yeni mahnısını ifa etməyə. İnşallah yaxın zamanda mənə elə gəlir ki, o mahnını ifa edəcəm və Gülümüzə xanımla yeni bir işbirliyimiz olacaq. Uğurlar arz edirəm, can sağlıq arz edirəm. Hər zaman belə cavan qalasınız. Öpürəm sizi, varın. Bəli, Abbas Bağırevli, Respublikamızın əməkdar artisti. Abbas məni keçən bir verilişdə gördü. Özdə onun bir yaxşı hərəkətləri var, qeyri-adi hərəkətləri. Mən xoşlayıram, mən özüm də biraz nəsə qeyri-adiyəm. Çünki rəssamsınız, bəstəkarsınız. O da, deməli, oturmuşdum, onu da sən demə verilişə çağırıblar. Birdən arxadan kimsə yaxınlaşır mənim qolumdan. Bir dənə öpdü. Bir 80'dim ki, bu kimi ola bilər, döndüm, baxdım, gördüm, Abbasdır. Yəni, doğrudan da, yəni, mənim elə bil ki, 3 oğlum yox, 4 oğlum vardı. Yəni, elə o mahnıları oxuyan vaxtlarda, zamanlarda bir neçə il, Abbas, yəni, mənim elə bil ki, oğlanlarımla bir yerdə yemişik, bir yerdə durmuşuq, oturmuşuq, bir yerdə qonaq getmişik, gəlmişik. Yəni, bir ailə kimi olmuşuq, yəni, atası da, anası, bacıları. Yəni, həmişə Abbasın toyunda da mən, məsəl üçün, iştirak eləmişdim, çox gözəl. Maşallah. Qismət olsun, mən çox istəyirəm, Abbas xoşbəxt olsun, çox yaxşı oğlandı, yəni. Amma mənə ləzzət elədi onun bir sözü ki, mən ona SMS yazmışdım, mən ümumiyyətlə insanları narahat eləməyi sevmirəm. Məni narahat eləyə bilərsiniz, gecə 2-də, 3-də də istəsəz. Mən elə insanam ki, heç vaxt demərəm ki, buna bax, sən Allah. Gecənin bu vaxtı mənə zəng vurur. Yəni, yaxın adamdırsa da, təbii. Amma mən özüm qorxuram insanları narahat eləməyə. Hətta baxıram saat 11-in yarısıdır, deyirəm, artıq gecdir. Sözümü sabah deyərəm. Yəni, mən suyu, necə deyirlər, üfürə-üfürə içən insanamda qorxuram. İstəmirəm narahat eləmək. Və mən ona SMS yazdım, zəng vurmadım. SMS yazdım ki, belə bir mahnım var rus dilində. Oxumaq istəsən əgər, mənə müraciət eləyə bilərsən, çox gözəl mahnıdır. Mənə cavab gəlmədi. İndi bax, Abbas öz fikrini burada bildirdi mənə. Gözlədim onu da, ay. Yəni, o da yəqin məqam axtarırmış ki, mənə belə cavab yazmadı. Hətta yürəyimdə fikirləşdim ki, yəqin oxumaq istəmirdi. Mən artıq incimirəm. Yəni, deyim ki, ay, mən incidim, nə bilim, mən ümumiyyətlə incimirəm. İncimirəm. O tərəfi qoymuşam bir qırağa. Fikirləşirəm, həmişə hamının necə deyirlər, deyirlər ki, istəyirəm onun elə bil ki, daxilində olum, onu hiss eləyim, onun yerinə qoyuram özümü, yəni belə bir şey. O adamın yerinə qoyuram, fikirləşirəm ki, şimdi insandır da, bəlkə elə məqamda elə yazmışam ona ki, o cavab verə bilmir. Olur da, məsəl üçün, mənə hərdən yazırlar sosial şəbəkədə, mən cavab vermirəm. Elə bir anımda ki, cavab vermirəm. Əhvalda nasıldır, məqamda nasıldır? Sonra görsün, yazırlar ki, biz sizi sadə insan bilirdik, ancaq siz belə. Yazıram ki, ay bala, sənə qurban, bu sadə insanın da bir çətin günü ola bilər, problemi ola bilər. Yəni, olur da, əhval ruhiyyədən çox şey asılıdır axı. Bəli, əlbəttə ki. İmruzə xanım, qayıtmaq istəyirəm o bayaq nöqtə vergül qoyduğumuz məqama. İmruzə xanım, bir verilişimizin birində, başqa kanallardan birində biz sizinlə danışanda ona da sizi bildirilmişdiniz ki, uzun müddət çəkinirdiniz, utanırdınız. Yadınıza gəlirsə, bir mövzumuz var idi. Yəni ki, çox... Adıma gəlmir. Yadınıza gəlmir. Qocalmışam. Yox, qocalmamsınız. İmruzə xanım, qeyd elədiniz ki, bax, çox şeyləri dözürdünüz. Bax, nələri dözürdünüz? Mənə çox maraqlıdır, oradan da.
Bax, biraz önce qeyd elədiniz ki, daha fağır idi, heç nə demirdi, cavab edirdi. Cavab qaytarmırdım da, yəni mənə... Peki bu gəlin qaynana məsələsi idi mi, yoxsa... Mən bilirsiniz, atasamı, necə deyim sizə? Mən elə bir ailəyə getmişəm ki də, yəni bir evdə yaşamışam, qaynana, qaynata və iki baldız olan. Baldız belə çətin. Yəni, bir ailədə belə çox adamla yaşamaq çox çətindir. Çox çətindir. Çox çətindir. Yenə deyirəm ki, müxtəlif ailələrdə bir var ki, biz lap tək yaşayaydıq ilk gündən. Bəlkə onda bir başqa cür ola bilərdi. Amma orada, məsəl üçün, olurdu da, məsəl elə şeylər olurdu ki, mən qəbul eləyə bilmirdim, ancaq səsim çıxmırdı yəni. Səsim çıxmırdı. Çünki mənə gedəndə anam demiş ki, ona görə üzümü tuturam, mən gənclərə deyirəm ki, tələsməsinlər. Bu günləri yenə eşitdim ki, bir ailə 3 aydı, 3 aydan sonra dağıldı. Keçən illər eşitdim, bir ailə 2 aydan sonra dağıldı. Yəni, belə olmaz. Qızlar ailə qurur, ya ailə qurmasınlar onda, qurmasınlar da, keyfləri necə istir ilə yaşasınlar. Və yaxud ailə qurublarsa, mütləq nəyəsə dözmək lazımdır, nəyəsə xətrinə, kimsə xətrinə, nəyəsə dözmək lazımdır, uşaqlar varsa uşaqların xətrinə dözmək lazımdır. Olmaz da elə, nə bilim, indi mən ailə quranda mənə anam demişdi ki, getdin və salam, bir də orada sənin, yəni, dirin yox, ölün çıxar. Belə bir ultimatum vermişdi. Və ona görə mən gəlib dəqiqə başı anama demirdim ki, evdə belə söz oldu, yoldaşım belə dedi, qaynanam belə dedi və yaxud kimsə belə dedi. Mən belə söhbətləri açıb axartmamışam evdə heç var. İmrəzə xanım, neçə il səbr elədiniz? Çox. Çox. 4 il mənim evladım olmayıb. O 4 ildə əlbəttə ki, çox sərkilər eşitmişəm öz ünvanıma. Sonra, yəni, bundan çəkinmirəm. İndi, yəni, münasibətimiz yaxşıdır. Baldızlarımla da münasibətim yaxşıdır. Yoldaşım məni çox sevir. Yəni, bizim münasibətimiz çox gözəldir. Yəni, incimədilər, düşünürəm ki, eşitsələr. Yəni, bu olmuşlardır. Bu olmuşlardır, yəni. 4 il evlad olmayıb və mən başıma çox sərkilər eşitmişəm ona aid. Sonra da mən 9 ay yatmışam ki, o evladım dünyaya gəlmək üçün. O da mənə çox əsəb gətirib, təsəvvür eləyin. O qədər əsəb bitirmişəm ki, 9 ay hasantıma yatmaq. Əlbəttə ki, yataqda olmaq. Uşaq olandan sonra bir başqa digər problem səhhətimlə bağlı olub. Deməli, həyatımın 5 ili belə havaya uçub, növbəti 5 ildə mən öz səhhətimlə məşğul olmuşam. Ailə qurandan sonra 10 il havaya uçub. Mən 10 ili elə bil ki, biz necə... Elə bir saat yaşamışam, bir saat yaşamışam o 10 ili. Təsəvvür eləyində belə. Ancaq 10 il deyəndə görün, nə uzun müddətdir, yəni. 5 il dediniz ki, ondan sonra xəstələndiniz, hə, İmrozi xanım? Ondan sonra, hə, üzümdə, dərimdə problemlər oldu. O qədər dava dərman içmişdim, yəni. Ondan sonra da onun malicəsi ilə 5 il məşğul olmuşam. Və yəni, kənardan baxanda deyirlər ki, İmrozi xanım, ah, bəxtəvər. Xoşbəxt, yəni hər şeyi var, evlatları, nəvələri, evi, işi, sevən yoldaşı. Amma dair heç kəs bilmir ki, ona nail olmaq üçün nələrdən keçmək lazımdır ki, ona nail olasın. Asan bir iş deyil, yəni. Bəli, Allah səbir versin hər birimizdə. Ailə dövlətdir də. Əlbəttə ki. Necə bizim dövlətin başçısı başında durmasa dövlət dağılar. Eləcə də qadın mənə elə gəlir ki, nə qədər kişi, əlbəttə biz deyirik, kişi başçısıdır, ailənin başçısıdır. Ancaq o dövlətin başında, inanın ki, qadın durur. Qadın istəsə, yəni o sükanı belə də eləyə bilər, gedib melə oturar. İstəsə ancaq sükanı elə aparar ki, heç vaxt oturmaz o meldə. Yolunu davam eləyər. Qadından çox şey asılıdır. Doğru, İmrəzə xanım. Yəni ki, həm də sizin timsalınızda bunu demək istəyirəm ki, bizim xanımlarımız bayaq qeyd elədiniz ki, ailə qurular 3 aydan sonra, 2 aydan sonra boşanırlar ki, alınmadı. Amma yəni siz nələrə dözmüşsünüz, amma ən əsas odur ki, gözəl ailəniz var, 40 il ömür sürmüşsünüz. Şükür Allah. Sürürsünüz də inşallah bundan sonra da çoxlu gözəl günlər bir yerdə olasınız. Amma əlbəttə ki, bu kədər, bu qəhər hər birinin içində var. Bəzən doğru fikirləşirlər ki, ailə xoşbəxtdir, nə problem var, nə dərdi var. Amma yəni hər kəsin özünə görə problemləri, dərdləri var. Amma bir daha heç vaxt görməyəsi bunları. Heç kəsi yükləmək lazım deyil. Sadəcə öz problemlərindən mən fikirləşirəm ki, heç kəsi yükləməyəsən. Məni yükləyənlər çox olur, ancaq mən heç kəsi yükləmir. Bəli, biz davam eləyəcəyik, amma bizim bir qonağımız var, artıq gəlib və mən o qonağımı dəvət eləmək istəyirəm. Bu, bir qonağımız olmayacaq, bizim bugün iki qonağımız olacaq və eksklüzivlər olacaq. Odur ki, ilk qonağımı dəvət eləmək istəyərdim. Sevimli müğənnimiz Azərbaycan Dövlət Televiziyasının solisti Rəşad İlyasov. Buyursun, Rəşad bəy.
Hoş gelmişsiniz. Necəsiniz? Buyurun, əyləşin Rəşad bəy. Salam Rəşad əzizim. Nətərsiniz? Sağ olun. Olar mən iki gözəl xanımın arasında əyləşin. Buyurun, əyləşin. Çox sağ olun. Necəsiniz Rəşad bəy? Hələ operatorlar da dedilər ki, burada oturarsınız. Hə, yaxşı. Ondan sözün yerə salmayaq. Hoş gəlmişsiniz Rəşad bəy. Sağ olun. Xoş gününüzə gəlin. Necəsiniz? Sağ olun, çox yaxşıyam. Çox yaxşıyam. Sizin bu kollektivi çox istəyirəm. Sizin tamaşaçıları çox istəyirəm. Əlaxsus İmruza xanımla bir yerdəyik. İmruza xanımın tədbirləri, belə deyək, bu da onun biridir də yığışmışıq, onun adına gəlmişik. Çox maraqlı olur, çox yerli yerində olur. Çox belə rahat, rəvan keçir. Mən istəyirəm, xatırladım, Heydər Əliyev sarayında İmruza xanımın konsertində olan hadisələr. Bəli. Çox gözəl bir konsert idi, açığını deyim sizə. Doğrudan gözəl konsert. Filarmoniyadakı konsertə tarıq deyim. Gözəl konsert idi, doğrudan gözəl konsert. Çox qəşəng konsert keçdi. İnanırsınız, mən məşq prosesində, məşqlərdə artıq tutursam da bu konsertdə o əsas mənim üçün nə olursa olun, nə bilim, dekorasiyanı haradan getirir, nə bilim, rəqs qrupunu haradan getirirsən, getir, fərqi yoxdur. Əsas konserti insanlar gəlib zövqlü musiqi eşitmək istəyirlər. Gözəl, təmiz, doğru, düzgün, orada heç bir yad səslər olmadan, heç bir belə deyim, deton səslər olmadan gözəl bir konsert seyredilmək istəyirlər. Təbii ki, burada göz zövqü də var. İmruza xanımda bu dediklərim hamısı gözəl idi. Belə gözəl musiqiçiləri cəlb eləmişdi. Mən sarayda çıxış eləyirəm, hər zaman konsertlərimiz olur, öz solo və yaxud, solo yox, yəni öz ifalarım, daha sonra elə olub ki, müşahid eləmişəm sevilən ifaçılarımızı, Zeynəb xanım başda olmaqla. İmruza xanım konsertində olan ab-hava, səslənmə çox xoşuma gəldi. Biz bilirsiniz, bu səslə işləyən adamların yaralı yeridir bu. Monitorlardan özümüzə eşitmək, musiqçiləri eşitmək. İmruza xanımın konsertində 100% idi. Gəldim Zümrüt xanım, evdə də baxdım, daha doğrusu efirdən sonra, yəni internet üzərindən izlədim, çox xoşuma gəldi. Efirə də gözəl yansımışdı. O efir variantını da televiziya işçiləri çox gözəl işləmişdilər. O Zümrüza xanım deyəndə o konsert mənim yadıma düşür ki, zövq, səliqə, səhman, hər şey yerində idi. Bir arada həyəcan keçirdi. Çünki Zeynəb xanımdan işləyirdi Rəşad. Həmin gündə həmin günü lent yazılarımız vardı. Onun nömrəsi bir nömrə qabaq olmalı idi, təsəvvür eləyin. Və Tünzəli xanım səhnədədir. Tünzəli xanım, mən də elə bir insanım ki, çox diqqət verməyi sevirəm də insana. Tünzəli xanım da səhnədən oradan deyir, İmruza xanım, yəni davam edir, mahnı bitir, hamı əl çalır və bu mahnını təzdən canlı musiqidir də orada. Canlı deyəndə müşahidsiz oxudu. Hə, müşahidsiz, bu davam edir. Canlı ifalar edir, müşahidsiz oxudu. Davam edir və mənə deyir ki, səhnədən ki, müraciət edir ki, İmruza xanım, bunu məhz sizin üçün mən yəni də. Mən də telefonla danışıram ki, uzadım, gəlirəm. Mən də bu zəng vururam ki, zəng vurmuyum. Ürəyim partdır ki, vay, bu necə ola bilər də? Amma gözəl keçdi, doğrudan da. O qədər həyəcan üçün, deyirəm, indi Tünzəli xanım deyəcək ki, bu mən diqqətsiz qoydu. Bilmirəm, hansını eləyim. Əziz xanımlar, mən çox nadir hallarda öz payıma danışıram, işlərimdən razı qalıram. Yəni, oxuduğu mahnı olsun, hər hansı bir layihə, klip falan. İmruza xanımın tədbirində onu görə ağızda olsa danışıram. Razı qaldım. Çox razı qaldım. Konsertdən, təşkilatı məsələlər, öz çıxışımı da çalışdım, ona uyğun olsun. Mən də sizdən çox razı qaldım. Çox sağ olun. Mən Rəşadın xəstəsiyyəm. Kanunla çalmışam, oxumuşam. Yəni, ikisi də bir yerdə çox belə həmahəng alınıb, gözəl alınıb. Gülə Şəfiyeva da bilirsiniz, o gözəl musiqçidir. O hələ mələm şey də bəyənilir. Çıxanda belə gözəl sözlər söylədi. Doğrudan da belə çox xoş oldu. İndi gələk filarmoniyadakı konsertə. Buyurun. Onlar danışın, vaxtımız var. Zümrüt xanım, filarmoniyada konsertdir, əziz tamaşaçılar. İmruza xanım mənə mahnı vermişdi. O mahnını məndən qabaq və məndən sonra bir neçə ifaçılar da oxuyub. Hər ən öz imkanı daxilində. İndi mən oxumalıyam, çıxdım səhnəyə. Başladım, danışdım, təbrik elədim, verdilər mahnını. Mahnı səhv mahnı getdi. Minus sistemini oxuyuruq da, çalıb elə. İndi İmruza xanım, heç kimə heç nə demir, mənə belli, bu mahnı deyil, bu mahnı deyil. İmruza xanım, mən ifa eləmirəm, orada deyil, mən ifa eləmirəm. Yəni, bu mahnı deyil, birdən oxuyarsın, deyirəm, bilmirəm bu mahnını, mən öz mahnımı bilirəm, onu verin. Yəni, canlı-canlı, hə? Canlı-canlı, konsertdə, məhz o... O da qeyri-adi bir konsert. Siz jurnalistlər də maşallah o yerlərə yaman fikir verirsiniz axı. Saytlarda elə o yeri çıxdı, Rəşad İlyasın səhnədə zor anları.
Mən özüm də aparacaqdım. O konsertdə Firdosi ilə bərabər özüm də aparacaqdım. Bir yerdə çox maraqlı bir şey. Gedə-gedə belli idi. Zümrüt xanım, gedə-gedə belli. O deyil, o deyil. Dramatik bilirəm, sən orada deyin. Mənim inarsız artıq yadımda deyil ki, mən elə eləmişəm. Yəni, o anda insan özünün həyəcanı... Sonra bu xatirəni də danışdım ki, bu mahnını bir neçə ifaçı oxuyur. Dedim, vay o gündən o ifalar olar. Mən də oxumalıyım, nəsə. Fikirləşdiyim bir-iki yer var. Onları sənə də göstərim, dəqiqləşdirək. Sən gedib dolaşıq olun. Baxırsan, yoxsa? Baxıram, baxıram. Həm də idarə edilə, baxıram. Əsas budur. Deyirəm mən ki, bu təşkilatçıları da çağıraq. Planlar da olsun. Heç nə əvvəlki kimi olmur. Məsuliyyətsizliyin qurbanı olmayın. Qadının gözəl olan adam xoşbəxt, qadını gözəl olmayansa filosof olar. Zəriflik və gözəlliyin qovuşduğu bir məkandan söhbət açacağım sizlərə. Əgər siz bu proseduru həyata keçirsəz, öz gözəlliyinizi bizə etibar edə bilərsiniz. Çox dəyərli məsləhətlərim verir. Yeməyinizi çalışıb hər gün eyni saatda etməlisiniz. Hər bir xanımın özünə məxsus gözəllikçiliyi olur. Gözəlliyinizin yerinə baxdığında qalın. Evdə gözəlliklə rahatlıq yaratmaq dizaynın ayrılmaz bir hissəsidir. Sultanlara layiq bir görünüş istəyirsinizsə, hər birinizə sevgi ilə keçən sağlam bir ömür arzulayıram. Gənc alim meymunlar üzərində təcrübələr aparır. Başlamaq olar. Cəmi bir meymunda. Bu kifayətdir. Lakin təcrübə nəticəsində inanılmaz kənar təsirlər əmələ gəlir. Axı, bu virusdur. İnsanlara necə təsir elədiyini bilmirik. Dərman işə yarayar. Onların hamısını məhv eləmək lazımdır. James Franco, Meymunlar Planetinin Üsyanı filmində bu axşam saat 22:00-da. O qədər mehribançılıqla böyüdüb ki bizi. Həmişə bir əli üstümüzdə olur. Mən, məsəl üçün, hindinin özündə də evə gəlib zəng vurmasam ki, mən artıq çatmışam evdəyəm, mama yatmır. Arada olur ki, bir işlə bağlı, gezməklə bağlı, nə ilə bağlı, saat 4-də çatıram evə. 4-də çatıram, yadımdan çıxır, elə bilirəm ki, də mama yatıb yəqin. Bir də görəm ki, mama yazır ki, çatdın, gəldin, mütləq. Qışqırmaq, acıqlanmaq ümumiyyətlə mama tərəfdən olmayıb heç vaxt. Ancaq odur ki, 30 durur, sığallaya-sığallaya, başsala-başsala, belə səmimi. Baxan deyər ki, efirdə də elə deyir. Doğrudan da mama gəlinlərlə qızları kimidir. Evdarlığına söz ola bilməz. Dünyada ən surətli xorey pişirən insan, çörey pişirən insan mamadır. Yəni ki, onun sənətinə heç adiyyatı yoxdur bu evdarlığının. Məsələn, gəlirik mama ilə bir yerdən evə qayıdırıq ikimiz. Gələ-gələ yolda, mən deyirəm ki, mama, mən gecikirəm, mən sənə qoyub qaçacağım. Deyir, 2 dəqiqə qalx evə sən. Mən and olsun ki, mən qalxıb ayaqqabımı çıxardınca, əlimi yuyunca, gəlib otururam, bir dəqiqə yarıma kartoşka qızarmışı gəyər sürəsində. Mamanın konserti olanda 2 il öncə səhv eləmirəmsə, mən birinci 40 dəqiqəni, həcə o hazırlıq mənim gözümün qabağında keçib. Tam bütün, mən o periodu mama gildə qalırdım. O hazırlıq hamısı mənim gözümün qabağında keçib. Ancaq mən tam təsəvvür eləmirdim ki, nə baş verir də. Konsert başlayanda birinci 40 dəqiqəni mən oturmuşam, sadəcə ağlamışam. Heç baxmamışam.
Haçan ki anladım ki, nə boyda təmtəraqlı bir şey baş verir. Anamın ən çox sevdiyim bəstəsi Abbas Bağırovun ifasında olan o həyatın elə bir anı olur ki, onunla barışmaq mümkün olmayır, belə gedir. Can. Maşallah, çox gözəl Can. Oğlunuz var, çox gözəl fikirlərini bildirdi. Çox sağ olun, valla. Allah saxlasın, Allah saxlasın. Necə gözəl qeyd edir ki, bir dəqiqə içində, dəqiqə yarımın içində yemək hazırlayır, sürətli yemək hazırlayan. Məni indi də bir dayım qızı deyir ki, heç adımdan çıxmır, uşaqlar artıq yeni yetməkdilər də. Telefonda danışırdım, gecə birin yarısı hamıya danışır. Birdən İmruzə dedi ki, o yaxşı Naza, mənim oğlum kartuşka qızarmış istəyir, gedim eləyim. Dayım qızı mənə dedi telefondaki, ay bala, gecə saat birin yarısı cəmaat yatır. Yo, necə yəni, gecə lap iki də olsa, əgər uşağın ağzına söz çıxıbsa, mən onu eləyim, geri yedizdirim onu, elə şey ola. Maşallah, Allah sağlasın. İmruzə xanım, sizin bayaq da qeyd elədiyiniz bir mahnı var, yuxu mahnısı, mən onu çox sevirəm. Dəhşətli dərəcədə sevirəm və istəyərim ki, Samir Pirevin ifasında səhirəm rəmsə, buyurun. Görmüşəm xəbərsiz özümdən səni Ayılıb baxdım ki, qucub balancı Öpürdüm güya ki, üzümdən sənin Gülüm hər yuxunun, gülüm hər yuxunun bir mənası var İnşallah tezliklə, inşallah tezliklə yuxum kin olar Dönə-dönə-dönə-dönə qulaq asırdım, çünki elə bir məqam idi ki, məhz bu mahnı lazım idi. Rəşad bəy, bəs neçə mahnınızı ifa edib Mirzə xanım? Of, Rəşad məni öldürəcək, öldürəcək bu yar məni. Mənim son dəfə mahnımı ifa edib, bayaq danışdığı mahnıdır. Onu Abbas da ifa edib, bir başqa müğənnə də ifa edib və Rəşad da ifa edib. Hər kəs özünə məxsus ifa edib, Rəşad da çox gözəl. İfa eləyib. Mən elə bilirdim ki, bugünləri Zəzad mənim üçün mahnı olub. Bu mahnı çoxdan ifa olunub. Amma mənim sevdiyim versiya, mənim təqdir etdiyim versiya, birisi söhbət ondan getmir, mən hansında yaxşı oxumuşam. Təbii ki, studiya işi də var, canlı çıxış da var. Amma müşahiyyət özüm musiqiçiyəm deyənə, İlmizə xanım mənə çox gözəl başa düşər. Mən hər zaman aranjmana, belə deyək, el dilində desək, müşahiyyətə çox böyük önəm verirəm. Bax, konsertdə baxmayaraq ki, studiyada saatlarla işlər gedir, səs çilalanır, nə bilim, bütün hamısı tənzimlənir, bütün alətlər, bütün treklər. Amma canlı versiya mənim çox xoşuma gəldi. Afərin. Ləlxan, hoş gəlmişsiniz. Burada eləşin orada. Hoş gəlmişsiniz, Ləlxan. Necəsiniz? Çox yaxşı, çox sağ olun. Mən bu verişə xüsusi olaraq hazırlaşmışam, onu biləsiniz. Dəhşəmsiniz bugün yeni gəlmişkən. Çox sağ olun. Çox fərqlisiniz. Son vaxtlar, ümumiyyətlə, Layla xanım imicində dəyişiklik eləyib və çox belə partlayış eləyib. Bəli, və çox da yaraşır, çox da biz Sibeli görmək istəyirdik. Çox adam dəyişiklik eləyir, açıqa hər dəfə bu uğurlu alınmır. Amma Layla xanım da dəyişiklik. Layla xanım o mahnılarına, özünə, öz ruhuna sindirə bilir onları. Mən həm də bir rəssam kimi onu bu imicdə görüb çox bəyənmişəm. Məncə, Layla xanım imici bax budur. Necə fikirləşirsiniz? Super, super, super. Doğru, yenə hər zaman axtarışlamaq lazım, amma bu doğrudur da çox... Çox sağ olun, bir dənə əlavə edin. Necə deyir, dünən studiyada heç belə dövdüm. Bir dənə axşamla yorğun var. İndi açıq deyim sizə ki, xanımı bir nə xoşbəxt eləyir, bir özünə inam, sevgi öz yerində, bir də səhnə adamlar təzə mahnı var. Biləsiniz onu. Baydı, mən bugün necə həvəsliyəm ki, bugün təzə mahnı duyub olacaq. Təşəndən təzə mahnı oxuyacaq. Mən də təzə mahnım oxunanda özümü o qədər xoşbəxt eləyib, ona görə çox sağ ol deyirəm sizə. Həyəcanlı
olur mu İmrizə xanım? Çox. Belinizi qəbul olunur. Çox. İnanırsınız, hər dəfə baxmayaraq ki, artıq 23-cü ildə də məşğul olaram bu işlə. Hər dəfə yeni mahnı olanda elə bil ki, inanırsınız, elə bir dünyaya yeni uşaq gəlib. O qədər sevinirəm, o qədər sevinirəm. Balaca uşaq kimi. Lalə xanım, soruşmaq istəyərdim sizdən. Neçə mahnı ifa eləmişsiniz İmrizə xanımın repertuarından? Ümumiyyətlə, nə vaxtdan işləyirsiniz? İmrizə xanımın artıq 8-9 il var. Ona qədər İmrizə xanımı artıq tanırdıq. Yəni, qeyabı o da yəni ki, mən tanıyıb. Mən onu artıq Flora xanımla, Nadir Qafarzadan duetinlə tanırdım. Sonra həmişə də baxırdım efirdə də. Deyilmə, nə gözəl xanımdır. Çünki bilirsiniz ki, çox az sayda səhnədə xanımlar var ki, yəni plastik əməliyyat keçirmədən gözəl olsunlar. İmrizə xanım, maşallah. Sonra isə belə şəxsi tanışdığımız olanda mən başa düşdüm bu gözəlliyi harada qaynaqlanır. İnsanın daxili də gərək gözəl olsun. İnsanın baxışları da gözəl olsun. Maşallah. İmrizə xanım o gözəlliyi sonra mahnılarına ötürür. İndi mən də ilk oxuduğum, bayaqları ilə oxuduğum Nuridə Ateşli sözlərdə istəmirəm misalını o mahnıydı. Artıq hazır idi yadında ki, İçəri şəhərdə İmrizə xanımın oğlunun emalatxanasında. Çox adam olub bu emalatxanada. Orada eşitdim və bir də deyim ki, baxın, bu xanım 3 oğul Azərbaycana bəxş edib. Maşallah, Allah onu qorusun. Özü necə istedadlı uşaqlardırlar. Və necə onun nəvələri, gəlinləri onun başına fırlandılar. Mən onu harada bir arada pahalığımda tutar deyirəm, mənim oğlum yoxdur. Amma İmrizə xanım necə həm gəlinlərinə həm anadır, həm bacıdır, həm rəfiqədir. Bu çox az, nadir halda baş verən bir şeylərdir. Mən onu o qədər doğrudan çox istədiyimdən də olsun ki, ona görə mən birinci insanın keyfiyyətləri sadalayıram, sonra mahnılara qayıdıram. Sonra ikinci mahnımız, işbirliyimiz oldu. İmrizə xanım adın Rus dilində yazılmış Dalqajdanı. Azərbaycan dilində həsrətini çəkdiyim, uzaqda olan, gözlədiyim bir insan. O da gözəl bir mahnı alındı. Amma təəssüf ki, radio dalğalarında başqa dildə olduğu üçün onu o qədər də səsləndirmədilər. Məncə demək lazım. Nazimdir demək. İndi verirlər, oxuyurlar bəzimələrlərini. Sonra isə İmrizə xanımın daha bir mahnısını Rəşadı niyə görə mən İmrizə xanımın həyatımız Rəşadın xəbəri yoxdur, qeybətin qırırdıq orada. Deyim ki, bu duet gözəl duetdir. Amma bunu kimdən mən oxuya bilərəm? Çünki tək tembr baxımı deyil. İnsanların biraz ruhu da yaxın olmalıdır. Çox özür istəyirəm, bir arsız olmamalıdır da. Mahnı hiss elədi kimi insani münasibətləri də insan bir tarazlıqda qorumalıdır. Belə baxdım. 2 nəfərdir. Layla xanımın sözünə qüvvət deyir. Dost-dosta tən gərək də. Yəni bu bağlılıq düzdürsünüz. Bağlılıq olmalıdır ki, bir nəsə ortaya bir normal, gözəl bir iş çıxsın. İndi bu vəsilə ilə də nə oldu? Rəşad qoymadım mən. Rəşadla buna qədər bizim başqa bir xalq mahnısı oxuduğumuz duet var idi. İlə hər dəfə görüşəndə deyirəm, baxıram ki, mənim sənət yoldaşlarımdan tək 2-3 insan var ki, yəni mən özümə yaxın bilə bilərəm. Onlardan birisi də Rəşaddır. Elə bil ki, münasibətimizə də heyfim gəlirdi. Dedim, axı, mən başqa kimdən daha səmimi ola bilərəm? Məsələn, Allah can sağlığı versin, Samir Cəfərov. O da çox gözəl insandır, çox gözəl ifaçıdır. Bizim dostumuz ta 17-18 yaşımızdan həm ailəvi tanışıq. O səhnədə də hiss olunur. Məsələn, onunla da duetlərində o səmimiyyət hiss olunur. Və düşündüm ki, maşallah, Samirlə 1-2-3 duetim var. Rəşadla bir dənə duetdə ilişib qalmışıq. İmrizə xanım, gəlin Rəşad İlyasovu dəvət edəyim. Əslində, birinci İmrizə xanım sizə dəvət edilə, sizə təklif eləmişdir mahnını. Konsertimdə oxumuşdu Lalə xanım bu mahnını. Yeni mahnı idi deyənə, mən çox istəyirdim konsertdə ifa olunsun. Və Lalə xanım oxumuşdu, ancaq başqa digər müğənnilər. Bir Kamil. Bir Kamil ilə oxumuşdu. O da istedadlı olandı, biraz tənbəldir. Tənbəl. Həm də bundan da başqa, mən elə şeylərə fikir verim, baxmayaraq Rəşad İlyasov yaşında fərqi var ki, deyir. Ancaq mənimcə fərqi var. Çünki səhnədə mənə elə gəldi ki, mənə biraz yaşıma uyğun. Biraz nəsə, bu dedim, axı, ruh yaxınlığı olmalıdır. Həm də Rəşadın çox gözəl zövqü var. Belə musiqi zövqü, ürəyi. Onu mən məsələn çox bəyənirəm. İnşallah bəyənərlər. İnşallah əminim tamaşaçılarımızı bəyənəcəklər. Xeyirli olsun. Xeyirli olsun İmrizə xanım. Xeyir duasını biz verək ki, xeyirli olsun. Xeyirli olsun. Ümidvarım ki, əlbəttə ki, hitə çevriləcək, seviləcək hər kəs tərəfindən. Əlbəttə ki, belə gözəl insanları ifa edə bilər, gözəl sevimli müğənnilərdə ifa edə bilər. Rəşad müəllim, Lalə xanım. O gözəl ifanı eksklüziv eşidək bu verilişdə.
Çox sağ olun. Mən özüm də ilk dəfə eşidirəm ha. Belə hə, bu studiyada biraz işlədik, amma hazır variantı doğrudan da ilk dəfə eşidirik hamımız. İnşallah yaxşı olacaq. Bəs tamaşaçılarımız bu gözəl ifa ilə bu günkü verilişimizi yekunlaşdıracağıq. İnanıram ki, siz də bəyənəcəksiniz. Mən artıq bəyənmişəm. Sözləri Nüsrət Kəsəməndi, musiqisi İmruzə xanıma aiddir. Bəli. Dinləyək o mahnını və sizə sağollaşırım. İnşallah yenidən görüşmək ümidi. Sağ olun. Buyurun Layla xanım. Buyurun.